bariz müəllimi canlı görməmişəm. O məni tanımır, mən də onu belə tanımıram yəni. Kızım 1 yaşındaydı. İnternetə çıxdım, xəbərlərə çıxdım. ATV, bilməm, çox xəbərlərə çıxdım. Yardım istədim kızıma, çünki mənim kızım Milli Onkologiya 20 yanvarda əməliyyat elədilər. İlk öncə rakın özünü aldılar, ən ağır dərəcədə bir rak idi. Batroid Rabdomen Sarkoma MRT elədilər. MRT-dən sonra yenə rak göstərdi orada, ondan sonra rak metastaz verdi. Üçüncü də oju biz bir şey eləyə bilmirik, yəni evə götür, nə zaman ölər, ölər sözünü mənə demişdilər. Mümkündə Schwabing Hospital raklara görə ən güclü balnicadır. Ora qızımın bütün kağızlarını göndərdik, profesör burada var idi. Dedi ki, bəs mən söz verirəm, bu uşağı sağalda bilərəm. 50 min euro pul ödəməlisiniz, ondan sonra mən sizə viza verə bilərəm. Kasıb bir ailənin qızıyam, 50 min euro məndə, yəni, yəni mənim üçün yəni, gözə görünməz bir pul olub, yəni məndə o pulu, yəni heç cür mən... Sonra internetə çıxdıq, xəbərlərə çıxdım, Rami Səfərovu mən tanımışam, mən mübariz müəllimi heç tanımıram, yəni sadəcə adını eşitmişəm. Mənə Rami Səfərov dedi ki, mən Mübariz Məsumov adında birini tanıram, mən ona deyəcəm ki, bəs Firuzəyə kömək eləsin. 2-3 günün içində Mübariz müəllim Almaniyaya Balnitsa Şotuna 50 mini göndərdikdən sonra bizə viza verildi və biz Almaniyaya gəldik. Bəs balaca Firuzənin həyatı daha sonra necə oldu? 24 yanvar, pazar günü. Bakı vaxtı ilə saat 22:00, Ankara vaxtı ilə 21:00-da, SAM TV-də, Vətən oğluna Azadlıq Studiyasının efirində Bir Ananın Duası. Rahim Sadıq bəyinin qonağı Türkan Orucovadır. Vətən oğluna Azadlıq.